Salam, hörmətli izləyicilər. Bax, bura İsveçrənin parlament binasıdır. Elə bir bizim Azərbaycanda Milli Məclisin binası. Bura isə dünyanın ən zəngin bankı İsveçrə bankıdır. İsveçrənin Milli Bankı. Elə bir bizim Azərbaycanda 28 may metrosunun qabağında Milli Bank, Azərbaycan Milli Bankın binası. Bax, bura bu yer, bu yerin altında dünyanın, dünya ölkələrinin qızılları gizlədiblər. Yəni, bankın şeydir, ambarıdır. Ha. İndi gəlin, sizə bir şey göstərim də. Görün, burada nə baş verir. Görün, Avropalıların ağlı işdir, yoxsa yox. O boyda bankın, Milli Məclisin, parlamentin binasının qabağında zamanı gətirib öz evdəki kartof soğanı satır. Göyərti satır, turp satır, nə var? Gəlin, xayiş edirəm, gəlin yaxına. Buna baxın, ha kişi, parlament binasının qabağında turp satırlar, turp. Soğan. İndi siz bir təsəvvür edin, Milli Məclisin qabağında o belə bazar açıb turp, kartoşka soğan satmaq olar, yoxsa yox? Avropa dağılıb, xüsusi olaraq Asterix.